akşam söhbəti efirdədir, sizdəyik. Aşıq sənətinin incəliklərini aşılayan Fəzail Miskinli. Və sevilən müğənni Sədaqət proqramımızın qonağıdır. Məni yandırıb yaxma. Kimin studiyaya gəlişi Fəzail Miskinlini təəccübləndirdi. Bakını rayonundan gəlib, yoxsa Ucqar rayonlarımızdan deyil. Ucqar. 4 iyun saat 21:45-də. Yaşa, yaşa, Azərbaycan, yaşa, var ol Azərbaycan. Xəyalə ilə axşam söhbətində. Yaşa, var ol Azərbaycan.